Hər kəsi salamlayıram. Arıqlamaq istəyənlər bu videoya diqqətlə baxsın. Dəyərli xanımlar, həm dietasız, həm də heç bir qadağasız arıqlamaq istəyirsiniz? Evet. Qidada heç bir qadağa yoxdur. Nə şirniyyat, istəyirsinizsə nə yeyə yemək. Danışdı. Nə istəyirsinizsə yeyə bilərsiniz. Sadəcə şuur altı təsir olacaqdır. Bu dietamızda müəyyən qaydalar var. Sadəcə onlara riayət eləmək lazımdır. Aya 5-10 kilo sizə zəmanət veririk. Burada heç bir ziyanlı bir vasitə, bir qayda olmadığı üçün hamilə xanımlar, süd verən xanımlar, xəstələr və hətta uşaqlar da arıqlaya bilər. Bu dietanın ən möhtəşəm yeri odur ki, verdiyiniz çəkilər geri qayıtmır. Bundan gözəl nə ola bilər? Gözəl Aytaç xanımla ömürlük artıq çəkidən azad olun. Aşağıda onu qeyd eləmişəm. Keçid eləyə bilərsiniz. Öpürəm sizi.